Salam dəyərli izləyicilər, video keçməzdən ancaq kanala abunə olmağa, videonu bəyənməyi unutmayın. Sizin bunu etməniz səsimizin daha yüksələr satmasına köməkli göstərir. Diqqətiniz üçün hər birinizə təşəkkürlər. İndi isə keçək. William Sağ koronavirus pandemiyası səbəbindən ölkədə tətbiq olunan xüsusi karantin rejimin vətəndaşlara vurduğu iqtisadi ziyanı qarşılamaq üçün dövlət tərəfindən müəyyən tədbirlər həyata keçirildi. Hazırda karantin rejiminin qismən yumşaldılmalı davam etsə də hələ də fəaliyyətinə icazə verilməyən sahələr var. Belə olduğu təqdirdə həmin sahələrdə çalışan və hazırda işsiz qalan əhalinin 190 man ödənişi fevral ayında alması məsələsi gündəmə gəlib. Fevral ayında 190 manat verilə bilərmi? Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Fazil Talıbov bildirib ki, tam olaraq 190 manat verməz halaldır da başa çatıb. Amma bir neçə min insan qeydiyyatdan keçərkən əlaqə vasitəsi nömrələrinin yanlış yazıları və hal-hazırda onun ürək istifadə etmədikləri üçün banklar onlardan əlaqə saxlaya bilib. 190 manatla bağlı şikayətlərə gəldikdə isə Fazil Talıblı bildirib ki, əminə necədir? Tarix uyğun olaraq araşdırılır. Fevral ayında işləməyən vətəndaşlara 190 manatın verilməsini davam edib. Edilməyəcəyi sualına cavablandıran nazirlik rəsmisi bildirib ki, 390 manatın verməsi nazirin göstərişinə əsasən aparıldı. O zaman bədəni dekabr və yanvar ayları üçün nəzərdə açılırdı. O zaman əmək bazarı ilə bağlı ciddi qadağalar var idi. Vətəndaşlar hazırda isə əmək bazarına qayıdıblar.